Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualdır. Bugünkü efirimizin qonağı Milli Məclisin deputatı Ceyhun müəllim Məmmədovdur. Ceyhun müəllim, hoş gördük sizi. Hoş gördük. Hər vaxtınız xeyir olsun, Dünya televiziyasına hoş geldiniz. Hoş gördük. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz və bugünkü efirimizdə iştirak edirsiniz. Söhbətimizə başlaya bilərik. Buyurun. İcazənizlə. Prezident İlham Əliyevin göstərişinə əsasən hərbi qulluqçuların xidmət və sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində görülən tədbirlər davam etdirilir. Müdafiə Nazirliyinin rəhbərliyi işğaldan azad olunmuş Kəlbəcər və Laçın rayonları ərazisində yerləşən əsaslı təmir olunmuş hərbi hissələrə baxış keçiriblər. İstərdim söhbətimizə məhz bu mövzu ətrafında başlayaq. Bəli, sizin də qeyd etdiyiniz kimi, ümumiyyətlə son illər Azərbaycan əskərlərinin, zabitlərinin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində ölkəmizdə çox böyük işlər görülüb. Hərbi hissələrin böyük əksəriyyəti təmir olunubdur, yeni hərbi hissələr inşa olunubdur. Ümumiyyətlə bilirsiniz ki, Sovet dövründə yox idi, müstəqillik illər prosesə başlanıldı. Xüsusilə də son bir neçə ildə biz bunun açıq şahidi olduq. Yəni, əvvəlki dövrdə bəzən hərbiçilərimiz müəyyən narazılıqlarını bildirirdilərsə, artıq bu məsələ özəlliyini tapıb. Hətta düşmənlə birbaşa təmasda olan yerlərdə bizim əskərlərimizin bütün təminatı yüksək səviyyədə qurulubdur. Və biz Müdafiə Nazirinin həm Kəlbəcərə, həm Laçına səfəri zamanı bir daha bunun şahidi olduq. Ümumiyyətlə, davamlı olaraq televiziyada da biz bunu görürük, izləyirik ki, cəbhə bölgəsində tez-tez həm Müdafiə Nazirliyinin, həm də Sərhəd Xidmətinin yeni hərbi hissələri istifadəyə verilir. Ümumiyyətlə, burada bir məqamı da qeyd etməliyik ki, bütün bu işlər qısa müddətdə həyata keçirilibdir və nəzər almalıyıq ki, həm Kəlbəcər, həm də Laçın coğrafi baxımdan da o qədər əlverişli deyil. Yəni, xüsusilə də Kəlbəcərdə bu işlərin görülməsi, həyata keçirilməsi o qədər də asan deyil. Çünki yol infrastrukturu tam qurulmayıbdır. Ancaq buna baxmayaraq, əskərlərimizin orada vətənin keşiyində durması üçün, onların təminatı üçün bütün addımlar atılıb. Yəni, burada kompleks yanaşmanı biz qeyd etməliyik. Yəni, burada həm işıq təminatı var, su təminatı var. Bir sıra əskərlərimizin yeməklə bağlı məsələləri var və bir də biz eyni zamanda şahid olduq ki, orada çörək sexinin açılışı da oldu. Bəli. Yəni, Müdafiə Naziri özü birbaşa iştirak etdi və burada Müdafiə Naziri birbaşa Cənab Prezidentin tapşırığı ilə, göstərişi ilə o bölgəyə səfər etmişdi. Yəni, bu görüş xüsusi əhəmiyyət daşıyır. Yəni, indi burada bir əksər hallarda müavinlər gedirdisə, bu dəfə biz birbaşa Müdafiə Nazirinin özünün getdiyinin, özünün birbaşa o prosesləri yoxladığının, açılışda iştirak etdiyinin və tövsiyələr verdiyinin şahid olduq və onu da qeyd etmək lazımdır ki, ümumiyyətlə bu azad olunmuş ərazilər sırasında xüsusi əhəmiyyət kəsb edən strateji mövqeyə malik olan yerlərdən biri Kəlbəcər və Laçındır və bilirsiniz ki, zaman-zaman Kəlbəcər istiqamətində atəşkəs də pozulur. Bununla bağlı dövlət əskərlərimizin, zabitlərimizin orada normal yaşaması üçün, fəaliyyət göstərməsi üçün bütün addımlar atır və gələcəkdə də bu tədbirlər uğurla davam etdiriləcək. Ceyhun müəllim, çıxışınızda qeyd etdiniz ki, atəşkəs pozulur. Artıq müharibə bitib. Amma ermənilər hələ də o çirkin əməllərindən əl çəkmirlər. Ermənistan Silahlı Qüvvələri tərəfindən Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutuldu. Cavab atəşi ilə də atəş dayandırıldı. Nə vaxta qədər onlar bu əməllərindən əl çəkməyəcək? Bəli, sizin qeyd etdiyiniz kimi müharibə bitsə də, amma biz Ermənistanın 10 noyabr razılaşmasını davamlı olaraq pozduğunun şahidi oluruq. Biz hamımız nəzərə almalıyıq ki, bu sülh prosesi, bölgədə vəziyyətin normallaşması müəyyən bir zaman aparacaq və müəyyən bir zaman tələb edir. Əslində, razılaşmaya əsasən hansısa bir atəşkəsin pozulmasından söhbət getməməli idi. Yəni, Ermənistan çünki təslimçilik aktını imzaladı. Ermənistan özü bizə xahiş elədi, yalvardı ki, müharibə dayandırılsın və danışıqlar prosesi başlasın. Və Azərbaycan da
Rusiyanın vasitəçiliyi ilə bu prosesə razılıq verdi. Amma gördüyümüz nədir? Davamlı olaraq Kəlbəcərdən və Naxçıvandan bu atəşkəs pozulur. Ermənistan bunu nə üçün edir? Biz bu barədə düşünməliyik. Ermənistan istəyir ki, xaricdə belə bir fikir yaratsın ki, müharibə bitməyib, Qarabağın statusu məsələsini gündəmdə saxlasın və bir də ATƏT-in fəaliyyəti yenidən bərpa olunsun və onu da qeyd etmək lazımdır ki, bir mənalı olaraq burada xarici amillərin də rolu var. Təəssüf ki, Ermənistan yenə də alət maşa rolunu oynamağa davam edir. Bu, Ermənistanın tarixi missiyasıdır. Yenə də hansısa dövlətlərin müəyyən tapışıqlarını, göstərişlərini yerinə yetirərək bu atəşkəsi pozur. Ancaq biz əvvəl də bu məsələni qeyd etmişik, dönə-dönə qeyd edirik ki, Ermənistanın bir yolu var. Əgər Ermənistan xalqı gələcək barədə düşünürsə, istəyirsə ki, bu ölkə tamamilə məhv olmasın, o bölgə ölkələri ilə, xüsusilə də Azərbaycanla, Türkiyə ilə normal münasibətləri qurmalıdır. Əgər Ermənistan bunu etməsə, Azərbaycan bunun qarşılığını 5 qatına verəcək, necə ki, bunu bugün edir. Yəni, hər dəfə Ermənistan atəşkəsi pozanda Azərbaycan da bunun cavabını verir. Əlbəttə, biz istəməzdik ki, münasibətlər yenidən bu səviyyəyə gəlib çatsın, amma bunun bir avasitə günah gəlib Ermənistandır və Ermənistan unutmamalıdır ki, dəmir yumruq hər zaman hazırdır və Ermənistan yenidən hansısa bir təxribata, işğala, revanşizmə cəhd eləsə, bunun qarşısı bizim ordumuz tərəfindən çox qətiyyətlə alınacaq. Bəli. Necə ki, biz bugün bunun birbaşa şahidiyik. Yenə də mən onu deyirəm ki, nə qədər ki gec deyil, Ermənistan bu ziyandan geri qayıtmalıdır. 30 ildə Ermənistanın apardığı müharibə Ermənistanı yalnız səfalətə, yoxsulluğa, kasıblığa apardı. Bugün də Ermənistanda çox ciddi problemlər var. Biz yəqin ki, bir sıra məsələlərə də toxunacaq. Ona görə Ermənistan gələcək barədə düşünməlidir və bu kimi təxribatlara və revanşizmə son qoymalıdır. Tamamilə doğrudur. Tam fikrinizlə razılayam ki, Ermənistan bu saat o problemlər məkanını xatırladır. Nəinki indi, müharibədən öncə də Ermənistanın kifayət qədər problemi var idi. Artıq post-müharibə dövründə də Ermənistan yenə də problemlər içərisindədir. Burada hərbi sahədə problem var, burada iqtisadiyyat tərəfdən problem var, diplomatiya tərəfdən, bütün sahələr üzrə buranın problemləri var. Bu problemlərin içərisində miqrasiya sahəsi də var. Cari ilin yanvar-mart ayları üçün Ermənistanda 60 mindən yuxarı Ermənistan vətəndaşı ölkəni bir dəfəlik, təkrar edirəm, bir dəfəlik tərk edib. Artıq Ermənistan əhalisi azalmağa doğru gedir. İnşaf yoxdur. Buyurun. Ümumiyyətlə, tamamilə doğru bir fikirdir. Biz bir məsələni qeyd edək ki, Ermənistanda rəsmi statistikaya əsasən göy Ermənistanda 3 milyon əhali yaşayır. Faktik olaraq bugün Ermənistan əhalisinin sayı 1 milyon 800 mindən artıq deyil. 3 milyon da söylülür, amma 3 bəli, milyon da deyil. Yəni, onların fikirləri. Amma bəli. Mən qeyd etdiyim kimi orada faktik olaraq 1 milyon 800 min əhalidən söhbət gedir və bugün Ermənistan əhalisi kütləvi şəkildə Ermənistanı tərk edir. Bu sizin qeyd etdiyiniz rəqəm Ermənistanı tərk etmək yolunu tapan insanlardır. Mən əminəm ki, əgər pandemiya olmasa, daha geniş imkanlar olsa, nəinki 60 min, hətta 100 min erməni Ermənistanı tərk edəcək. Çünki bugün bu ölkədə ümumiyyətlə gələcəyə hansısa bir nikbin baxışdan söhbət gedə bilməz. Ümumiyyətlə, müharibə Ermənistanı çox acı bir duruma apardı və bugün Ermənistan xalqında bir ümidsizlik var. Ermənistan xalqı başa düşür ki, bu ölkə bu formada davam etsə, onun gələcəyi olmayacaq. Yəni, bilirsiniz, Ermənistan daxilində parçalanma var. Əhalinin bir hissəsi sülhün tərəfdarıdır. Bölgədə demək, normal münasibətlərin qurulmasının tərəfdarıdır. Bir hissəsi isə yenə də şovinizmin, bu qatı millətçiliyin tərəfindədir, hansı ki, bu da Ermənistanı uçuruma doğru aparır. Ona görə bugün ümumiyyətlə Ermənistanda əhalinin kütləvi olaraq xaricə getməsi adi bir məsələyə çevrilib. Qeyd etdiyim kimi, hakimiyyət üçün yolundan bunun qarşısını almağa çalışır. Pandemiya ilə bağlı əhali çox gedə bilmir. Ümumiyyətlə iqtisadiyyat çöküb, 8 milyarddan artıq bu ölkənin borcu var. Bu ölkənin daxilində hakimiyyət böhranı var. Burada problemlər həddindən artıq çoxdur və bunu görən ermənilər də bu ölkəni, bölgəni tərk edirlər. İnsanların buranı tərk etməməsi üçün iqtisadiyyat düzəlməlidir, iş yerləri olmalıdır,
ve insanlarda geleceğe ümit olmalıdır. Ama bu Ermənistanın hazırki siyaseti, müharibiyə yeniden qayıtmaq cəhdi, revanşist beyanatlar vermesi, təxribatlar səsləndirmesi biraz da o müəyyən insanlarda inamsızlığı ve ümitsizliği artırır ve bu temple de biz deyirik ki, bir müddətdən sonra ümumiyyətli Ermənistanda əhali qalmayacaq. Yəni, ümumiyyətli Ermənistan bugün elə kəndləri var ki, tamamilə boşalıb. Bəli. Elə şəhərlər var ki, orada əhali tamamilə azalıb. İndi hətta Xankəndi ilə bağlı müəyyən rəqəmlər səsləndirirlər. Orada heç bugün 25 mindən artıq insan yoxdur. Digər rayonlarda da eyni vəziyyətdir. Ona görə burada əsas məsuliyyəti Ermənistan tərəfi daşıyır və biz ümid edirik ki, Ermənistan nəhayət öz səhvlərini anlayacaq və bu kimi o revanşizmdən, təxribat yönümlü fəaliyyətdən əl çəkəcək. Ceyhun müəllim, tam doğru söylədiniz, Ermənistanın bəzi bölgələrində məktəblər, orta məktəblər belə bağlanır. Tibb məntəqələri işləmir, onlar da bağlı vəziyyətdədir. Ermənistan Dövlət Statistika Komitəsinin yaydığı bir məlumata görə 2020-ci ildə ölkəni tərk edən ermənilərin 90% Rusiya Federasiyasında məskunlaşıblar. 2021-ci ilin birinci rübünə əsasən 22 min erməni Rusiya Federasiyasının vətəndaşlığını qəbul edib. Ölkə vətəndaşları öz dövlətlərindən, öz ölkələrindən, öz vətənlərindən imtina edirlər. Bəli, burada iki istiqamət var. Dövlət, yəni rəhbərlik, eyni zamanda xalq. Bəlkə onların bax belə parçalanması ölkəni bu vəziyyətə salır. Yoxsa ilk gündən, müharibə başlanan ilk gündən dövlətin apardığı siyasət, yanlış yol, xalqa söylədiyi yalanlar da o ölkəni bu vəziyyətə salan. Bir mənalı, bilirsiniz, indi biz tez-tez Ermənistanın daxilində gedən prosesləri izləyirik. Ermənistanın əvvəlki hakimiyyəti Ermənistanı tamamilə dağıtdı. Yəni onlar Koçaryanı, Sarkisyanı açıq şəkildə oğru adlandırırlar. Yəni o dövrdə artıq Ermənistan da xeyli vaxtı müstəqildir. Əvvəlki hakimiyyətlər o ölkəni ancaq dağıtdılar, ancaq özləri varlandılar, xaricə bu maliyyəni daşıdılar. Amma ölkənin daxilində vəziyyət yaxşı deyil. Yəni bu özünü işğaldan azad olunmuş ərazilərdə də göstərir. Yəni biz Şuşada olanda, digər rayonlarımızda da görəndə orada olan təhdük erməninin də çox acı və səfalət içində o dövrlər yaşadığının şahidi olur. Yəni hansı ki orada heç insan da yaşamaz. Yəni buna cənab prezident də çıxışlarında bir neçə dəfə toxunmuşdu ki, onlar elə yerlərdə yaşayırlar ki, orada ancaq heyvan yaşaya bilər. Və eyni vəziyyət Ermənistanın bir çox əyalətlərindədir, bir çox rayonlarındadır və bu da onunla bağlıdır ki, hakimiyyət hər zaman xalqı aldatdı. Ermənistanın bütün gəlirləri, Ermənistana olan yardımlar yalnız silaha verildi. Yalnız cəbhə bölgədə istehkamların qurulmasına sərf olundu və yekunda da o məlum oldu ki, bunların heç bir perspektivi yoxdur və bugün biz təklif edirik ki, Ermənistan artıq buna son qoymalıdır. Yəni, Ermənistan 30 ilin acı təcrübəsindən nəticə çıxartmalıdır və burada bir mənalı olaraq, yəni insanların nə üçün Rusiyaya köçürlər? Çünki Rusiyaya köçmək daha asandı, orada vətəndaşlıq almaq nisbətən asandı. Ona görə ermənilərin çox ora gedir və mən hesab edirəm ki, indi düzdür, Ermənistan xalqı arasında köçəryan barədə müəyyən mənada rüşvətxorluqla mübarizə aparan, islahatçı bir prezident təsəvvürləri yaradılmasına cəhd edilir, o müəyyən addımları hakimiyyətə gələndən sonra atdı. Amma ümumən götürdükdə isə, yəni Ermənistanın hələ ki ayaqda durması üçün illər lazımdır. Mən qeyd etdim, 8 milyard borc var. Burada ümumiyyətlə məktəblər bağlanır. Ümumiyyətlə biz televiziyadan baxırıq, indi mən qeyd etdim, mən bu yaxınlarda Gürcistanla sərhəd olan kəndlərdə də ermənilərin yaşayış şəraitinə baxdım. Çox acı və səfil durumdadılar və qeyd etdiyim kimi bu da o ölkə rəhbərlərinin həyata keçirdiyi yaratmaz bir siyasətdir və bir də bu xalq bu zəhərli ideologiya ilə o qədər zəhərlənib ki, ondan imtina edə bilmir. Yəni bilirsiniz, onlar özləri haqqında mif yaratmışdılar, böyük Ermənistan, güclü Ermənistan ortası, artıq bunlar hamısı dağıldı. Bugün onlar artıq şok keçirirlər, görürlər ki, onlara bugünə kimi ancaq yalan məlumatlar verilibdir, bu xalq aldadılıbdır. İndən belə də yəni
hələ də hakimiyyət sabit deyil və bugün də qeyd etdiyimiz kimi Ermənistanda prosesin hansı istiqamətə gedəcəyi məlum deyil. Yəni, çünki saziş imzalanması üçün Azərbaycanın ərazi bütövlüyü tanınmalıdır, müəyyən prosedurlar keçməlidir, Ermənistan konstitusiyasına dəyişiklik edilməlidir. Uzun bir prosesdir və biz ümid edirik ki, Ermənistan bu prosesi keçərək öncə özünü bu ağır vəziyyətdən çıxardacaq. Çünki bu templə Ermənistanda heç kim qalmayacaq, bütün əhali Ermənistanı tərk edəcək. Əgər əhali Ermənistanı tərk edirsə, onda hakimiyyətdə olanlar nə üçün işləyəcəklər, necə düşünürsünüz? Biz söylədik, siz də söylədiniz, məktəblər bağlanır. Bayaq da qeyd etdik, məktəblər bağlanır, tibb müəssisələri bağlanır bir çox bölgələrdə. Ali məktəblərdə vakant yerlərin sayı həddindən artıq çoxdur. Biz Ermənistanın əhalisinin azalmasından danışırıq. Xüsusilə də gənclərdən. Ermənistanın gələcəyi artıq sual altındadır. Belə ki, universitetlərdə, ali məktəblərdə vakant yerlər qalıb. Ölkədən çıxıb gedirlər. Bu, o deməkdir ki, savadlı nəsil yetişmir. Bu, bir. Bundan əlavə, burada müharibə də öz sözünü dedi. Müharibədə də insanlar öldü. Düzdürmü? Yəni, gənclərin azlığı Ermənistanın gələcəyini sual altında qoyur. Sabah Ermənistanın gələcəyi kimin əlində olacaq? Necə olacaq? Tamamilə doğrudur. Bilirsiniz, ümumiyyətlə, bu müharibədə, yəni, maddi baxımdan hesablandı, yəni texnika, sursa bu maddi ziyandı, Ermənistanın uğradı. Mənəvi baxımdan Ermənistan çox ciddi itkilərə məruz qaldı. Ümumilikdə bəzi ekspertlər 30 minə yaxın Ermənistanın yəni həm həlak olan, həm yaralanan insanın olduğunu deyir və cənab prezidentlə bir neçə dəfə məsələ toxunub. Yəni 5 mindən artıq ümumi götürdükdə Ermənistanın itkisi var. Bu gün də hələ də onlar Qarabağda bu bir gündən bir, üç gündən bir öz o əskərlərinin qalıqlarını taparaq Ermənistana aparırlar. Yəni, Ermənistan kimi bir dövlət üçün, yəni hansı ki, onun əhalisi 2 milyona yaxındır, 5 min, 10 min rəqəm böyük itkidir. Bəli, yəni, bəli. Bu, əhali sayını bəli, nəzərə alsaq. Bəli, əhali sayını nəzərə alsaq çox böyük itkidir. İndi bizim 3 minə yaxın itkimiz var, amma biz 10 milyonuq. 10 milyonuq. Bəli. Ermənistanda isə 5 mindən yuxarı itki var, bəzən 7 min deyilir, bəzən 10 min deyilir. Bu, həlak olanlardan. Amma Ermənistanda çoxlu əlini itirən, əlil qalan, fiziki məhdudiyyatı olan insanlar da var. Yəni, müharibədə onları da üst-üstə gələndə bu 10 minlərlə gənc edir. Və bugün belə olan şəraitdə Ermənistanda vəziyyətin necə olduğunun biz şahid olur. Yəni, bu o deməkdir ki, gələcəkdə ailə quranlar az olacaq, qızlar ailə qurmaq üçün gənclər tapa bilməyəcəklər. Yəni, burada sosial problemlər özünü ciddi şəkildə göstərir. Və burada biz o məsələyə gəlirik ki, hələ də ki, bu atəşkəs pozulur, hələ də ki, Ermənistan hücum edir və yenidən biz onların cavabını veririk, onların yenə də əskərləri həlak olur, orada demək itkiləri olur. Bu da ümumilikdə Ermənistanda o qeyd etdiyimiz inamsızlığı, ümütsüzlüyü daha da artırır. Bəli, və Ermənistanın gəncləri baxırlar ki, yenə də səmərəsiz, heç bir nəticəsi olmayan perspektivsiz müharibənin qurbanları olurlar. Bilirsiniz ki, zaman-zaman biz Ermənistanda Qarabağa ermənilərin getməsini, onların valideynlərinin narazılığı ilə bağlı mitinglərin şahid olmuş. Bəli, bugün, bəli, ümumiyyətlə, bəli. Ermənistanda analar övladlarının əskərliyə getməsini istəmirlər. Əleyhinədilər. Bəli, və bunları ümumi götürdükdə biz ona gəlirik ki, bu rəqəm böyük bir itkidir. Yəni, burada indi bunların içərisində gənclər var, orta yaşlı nümayəndələr var. Orta yaş var, ailə başçısını itirənlər var, valideynlərini itirənlər var. Bu, ümumiyyətlə, Ermənistan üçün böyük bir sosial problemdir. Və bir də onu qeyd edək ki, müharibə bitsə də, bugünə kimi Ermənistanda o müharibədən əlil olan, əlil qayıdan insanların sosial problemləri tam həllini tapmayıb. Bu da bir başqa problemdir. Çünki Ermənistanın kifayət qədər vəsaiti yoxdur. Onlara təqaüd vermək, onları evlə təmin etmək və digər istiqamətlərdə. Və bugün Ermənistanın başqa problemi də odur ki, Qarabağda yenidən bunlar infrastruktur yaratmaq istəyir, yenidən oran maliyyə ayırırlar. Yəni, ümumən götürdükdə
hələ də proseslərin ağır olduğunu biz şahid oluruq və bu onu bir daha göstərirkən Ermənistanın özünə gəlməsi üçün illər lazımdır. Və bir də Ermənistan yəni bu yanlış yoldan qayıtmasa, bu ölkənin ümumiyyətlə perspektivi olmayacaq. Ola bilsin ki, bir müddətdən sonra Ermənistan adında dövlət olmasın. Aha, aydındır. Ceyhun müəllim, biz erməni əhalisinə, Ermənistan əhalisinə danışdıqda bir nəfəri belə nəzərə almalıyıq. Çünki onların əhali sayı üçün bir nəfərin itkisi də onlara zərbədir. Niyə erməni etnosunu fikirləşmir? Bilsiniz, yəni bu sual çox insanları düşündürür. Yəni bugün biz baxanda, sağlam məntiqlə düşünəndə bir neçə sual çıxır ortaya. Bu müharibədən Ermənistan nə əldə etdi? Heç nə əldə etmədi. 30 ilə yaxın bütün xeyriyyə fondlarının, Ermənistanın büdcəsinin vəsaitləri işğala sərf olundu. Azərbaycan neçə milyard Ermənistan silahlarını məhv etdi, texnikasını məhv etdi. Onlar orada Ohanyan səddi, Avropadan, Fransadan, ayrı-ayrı ölkələrdən mütəxəssislər gətirib orada istehkamlar qurmuşdular. Bunların hamısı dağıdıldı, hamısı məhv oldu. Və bugün ümumən götürdükdə, baxanda, mənzər ondan ibarətdir ki, yəni Ermənistanın bizə hər zaman deyir, bir yolu var. Bu Zəngəzur dəhlizi yalnız bizə lazım deyil. Ermənistan da bu dəhlizdən istifadə edəcək, bu ölkəyə valyuta gələcək, bu ölkədə turizm inkişaf edəcək, bu ölkə blokadadan çıxacaq və burada bir çox biz məsələləri görürük. Burada söhbət ondan gedir ki, Ermənistan müstəqil siyasət yeri də bilmir. Hələ də Ermənistan bir sıra ölkələrin maraqlarını yerinə yetirir, alət rolunu oynayır, maşa rolunu oynayır və bir də Ermənistan qeyd etdiyimiz kimi hələ ki bu xəstəlikdən xilas ola bilməyib. Yəni, bu böyük Ermənistan, güclü Ermənistan ordusu, bax bu demək zəhərli ideologiyalardan, erməni şovinizmdən bunlar xilas ola bilməyiblər. Və bunun üçün də bir müddət lazımdır ki, onlar hazırda şoxdadırlar. Yəni, bilirsiniz, 30 ilə yaxın düşmənçilik təbliğ edilən, ancaq öldürmək təbliğ edilən bir xalqa birdən-birə demək ki, gəlin sülhə, sülh sazişi imzalaya, bu da asan deyil. Yəni, bunlar hazırda şok keçirirlər və bir müddət vaxt lazımdır və bir də mən burada onu xüsusi qeyd etmək istəyirəm ki, təəssüf ki, bir sıra qərb ölkələri də Ermənistanın bu yanlış siyasəti aparmasına dəstək olurlar. Onlara, yəni biz bir yeni reallıq yaratdıq və ilk günlər Paşinyan əməkdaşlıqla bağlı nikbin fikirlər söylüyordu. Amma yenidən yenə dəyişdi. Niyə? Çünki burada qərbin də rolu var, bir sıra region ölkələrinin də rolu var. Onlar Ermənistanı düzgün yönləndirmədilər və yenə də Ermənistandan öz maraqlarını, məqsədlərini həyata keçirmək üçün istifadə edirlər. Və bu da nəticədə Ermənistanda belə bir ağır vəziyyəti labüd edir. Artıq bizə ayrılan efir vaxtımız sona çatır, Ceyhun müəllim. Sonda bir sual verim, amma çox xahiş edirəm, qısa cavablandırın. Bir millət vəkili kimi Ermənistan-Azərbaycan münasibətlərinin gələcək perspektivlərini necə görürsünüz? Mən nikbin olmaq istəyirəm və inanıram, ümid edirəm ki, Ermənistan nəhayət bu əməkdaşlığın vacibliyini anlayacaq. Çünki mən yenə də deyirəm, 80 milyon Türkiyə, 10 milyon Azərbaycan, İranda Azərbaycanlılar, Gürcüstanda Azərbaycanlılar, yəni bu reallıqda Ermənistanın nə hiss etməsi qeyri-mümkündür. Və mən inanıram ki, Ermənistan zamanla bunu anlayacaq və Paşinyan da müəyyən bir məqamı gözləyir, zamanı gözləyir. Əslində, Paşinyanın da başqa yolu yoxdur. Paşinyan Ermənistanı bu ağır durumdan çıxartmaq üçün mütləq bölgə ölkələri ilə münasibətləri normallaşdırmalıdır və məndə belə bir inam var ki, Ermənistan mərhələli şəkildə bu prosesə hazır olacaq və normal qonşuluq münasibətləri qura biləcək, amma tamamilə xəstəlikdən xilas olacaq, bu da mümkün deyil. Bu millət xəyanətkərdir, bu millət çox heyləgərdir, məkirlidir, biz hər zaman ayıq olmalıyıq, onların düşmənliyi hər zaman olacaq. Sadəcə biz gələcəyə baxmağı da bacarmalıyıq. Təşəkkür edirəm. Hörmətli televiziya tamaşaçıları, bu fikirləri Milli Məclisin deputatı Ceyhun müəllim Məmmədov söylədi. Bir daha sizə bugünkü efirimizdə iştirak etdiyiniz üçün
Dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Bizə ayrılan efir vaxtımız sona çatdı, hörmətli televiziya tamaşaçılarım. Dünya televiziyasının efirində DTV aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.